Salam, hörmətli izləyicilər. Əgər bilməzsiniz ki, pay torpağının vergisi nə qədərdir və kimdə bu vergini ödəmədən hansı halda azaddır, bu video sonuna qədər baxın. Mən hüquqşünaslar Seyid Zali bu barədə bu videoda məlumat verəcəm. Eyni zamanda sizdən xahiş edirəm, videonu bəyənin, YouTube kanalına abunə olun ki, daha çox şəxsin xəbəri olsun. Əgər fərqli qaydalar, hüquq məsləhəti əldə etmək istəyirsiniz, yalnız qeyd olunan telefon nömrəmin WhatsApp nömrəsinə səsli mesaj göndəriniz. Səs göndərin ki, sizin suallara cavab verin, hörmətli izləyicilər. Və yəni keçən mövzuya. Amma əvvəlcədən sizdən bir məsələ diqqət yetirməyi xahiş edirəm. Mən keçən dəfə videoda qeyd etmişəm. Mən özüm əyri olan şəxsin əyri arabasındayım. İstəyən bir yer götürün, əyri dostlarımın əyri işini satım. Eyni zamanda hüquqi yardım göstərdim. Bunun üçün də mənə YouTube'a abunə lazımdır 20.000. Eyni zamanda da bir 40.000 bəyənmə lazımdır ki, yəni YouTube mənə ödəniş etsin. Gəlin dəstək olaraq abunəni yığaq, hörmətli izləyicilər. Bəyənmə ikinci mərhələdə xeyri olacaq. Amma abunə yığılması vacibdir. Abunə yığılmasında bəyənmə yenə lazımdır ki, daha çox şəxsi bu məlumat gedib çatsın, hörmətli izləyicilər. Gəlin dəstək olaraq bir-birimizə. Mən sizə belə bir məlumat verin, siz də bəyənin, zəhmət olmasa. Və dediyim kimi keçən mövzuya ki, Çinlə torpaq vergisindən azaddır pay torpağına. Və nə qədər ödəniş etməlidir, əgər vergi ödəyirsə, verginin məbləği nə qədərdir. Qeyd edin ki, hörmətli izləyicilər, 5 hektara qədər torpaq vergisi, hörmətli izləyicilər, minimum əmək haqqının 5 misli qədərdir. Yəni 20 manat. 5 hektardan 10 hektara qədər torpaq olduqda, minimum əmək haqqının 7% yarım qədər. Yəni ki, hörmətli izləyicilər 30 manatdır. Və 10 hektardan yuxarı olduğu halda minimum əmək haqqının 12,5 misli qədərdir, yəni 12% yarım. Yəni burada 50 manat, hörmətli izləyicilər. Bu ayrıq vergidir. Və yaxşı, bundan kimdən azaddır, onu qeyd edən diqqətinə baxın. Pensiya yaşına satmış şəxslər azaddır. 61%-dən 100%-ə qədər əmək qabiliyyətini itirmiş şəxslər, yəni lavud ilə düşüb birinci və ikinci qüfəyi və 15 yaşından satılmamış şəxslər, əgər başqa yerdə vətəndaş işləyirsə, sosial ödənişlər ödəyirsə, o da torpaq vergisindən azaddır, hörmətli izləyicilər. Nəzərə alın, mütləq qaydada. Hörmətli izləyicilər, bəziləri deyir 10 manat, 15 manat, yox, mən izah edim, bu, yəni vergi məcəlləsinə əsasən tutulan məbləğlər bunlardır, hörmətli izləyicilər. Sizlər sonunda bir daha xahiş edən videonu bəyənin ki, YouTube kanalına abunə olun ki, daha çox şəxsin xəbər olsun, mənə dəstək olun. Heç olmasa indi hal-hazırda 20.000 abunə lazımdır, amma biz 10.000 yığaq, heç olmasa 10.000 də yığmaq belə də hörmətli izləyicilər, 4.300 abunə çatmır. 4.300 abunə yığaq, zəhmət olmasa. Hamımızdan aktivliyi gözləyəm. Və mən əziyyət çəkib hüquq məsləhəti verəm, bilirəm baxırsınız. Mənim videoma 1000 nəfər, 2000 nəfər adam baxır. Zənn deyib, məsləhət də alırsınız, ödəniş də etmirsiniz. Baxmayaq ki, mən dəfələrlə qeyd edirəm ki, YouTube kanalına abunə olan şəxsəsiz telefonun hüquq məsləhətinin verilməsi 10 manatdır. Başa düşən imkan yoxdur. Heç olmasa imkan yoxdur, siz mənə belə dəstək olun. Yəni, kanala abunə olun, hörmətli izləyicilər. Vacib məsələdən biridir. İnkişaf olsun ki, yəni YouTube mənə ödəniş etsin. Mən də vəsait yığa bilim. Gəlin bir-birimizə belə dəstək olaq, hörmətli izləyicilər. Sonunda bir daha xatırladıram ki, kimin nə sualı olsa, qeyd olunan WhatsApp nömrəsinə göndərsin səslə. Bundan əvvəl qeyd edin ki, mənim 1700-dən artıq şotla birlikdə videolarım var. İstər sosial yardım olsun, istər torpaqla bağlı olsun, istər vəsailə bağlı olsun, istər digər mövzularla bağlı olsun. Bax, hörmətli izləyicilər, tanış ola bilirsiniz. Tanış olun, suallarınızı verin. Bir də bir məsələ toxunmaq istəyəm, hörmətli izləyicilər. Kim də sual verirsə, növbəti videonu izləyin ki, həmin siz sualın cavabını tapa bilirsiniz. Yəni, mənim vaxtım olmur ki, sizə belə şərh yerinə suallarınızı cavab yazım. Ancaq video hazır edə bilirəm, hörmətli izləyicilər. Onu nəzərə alın, mütləq qaydada ki, videonu izləyin. Videonu izləmək üçün mütləq bayaq dediyim kimi kanala abunə olmaq lazımdır. Abunə olun, orada zingol işarəsi var. Onu aktiv edin ki, məndən video qoyulduğu zaman sizə xəbər gəlsin ki, video artıq qoyulub, izləyə bilirsiniz, hörmətli izləyicilər. Bir də imkan daxilində, əgər kimin imkanı varsa, videonu bəyənməklə, abunə olmaqla yanaşı paylaşsın, hörmətli izləyicilər. Bir daha xatırladıram,
Pay torpağının görə vergi 5 hektara qədər olduqda 20 manat, 5 hektardan yuxarı olduqda 10 hektara qədər 30 manat, 10 hektardan yuxarısı 50 manatdır. Bu yəni adam başıdır, hörmətli izləyicilər. Nəzərəm, yəni şəxsə görə. Bir daha qeyd edirəm, 15 yaşına çatmamış şəxslər vergi vermir, azaddır. Başqa yerdə işləyib, sosial ödənişlər ödəyibsə, həmin şəxslər azaddır. Pensiya yaşına gəlib satıbsa, həmin şəxslər azaddır. Və 61% əmək qabiliyyəti olmayan şəxslər, yəni o dilədisi birinci və ikinci qrupu əyvə azaddır, hörmətli izləyicilər. Bu məlumatı sizinlə bölüşdüm. Diqqətinizə görə sağ ol. Sağ ol.